Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Hacı Allahşükür Paşazadə Axund və imamlara seçki ilə bağlı göstəriş verib. Şeyxülislam bildirib ki, onlar cümə günü xütbələrində İlham Əliyevə səs verilməsi üçün çağırış etsinlər. Bugün din xadimləri ilə görüşündə Şeyx vurğulayıb ki, həmin müraciət bu cümə günü xalqa çatdırılmalıdır. Biz buna tam nəzarət edəcəyik. Bu, bizim vətəndaş borcumuzdur, deyə Şeyxülislam vurğulayıb. Hacı Allahşükür Paşazadə onu da deyib ki, Sovet İttifaqı dövründə müsəlmanlar əziyyət çəkib, yalnız müstəqillikdən sonra rahat ibadət edilməyə başlanıb. Heydər Əliyevin yenidən hakimiyyətə gəlməsi ilə də müsəlmanlar birləşməyə başlayıb. Bugün biz Azərbaycanda dindarlara yaradılan şəraitdən narazılıq etsək, Allaha da xoş getməz. Ona görə də şükür edək. Mən ölkə müsəlmanlarını İlham Əliyevə səs verməyə çağırıram. Məscidlərdə, xütbələrdə siz dindarlar öz haqq sözünüzü deməlisiniz. İnsanlar həqiqətləri bilməlidirlər. Hər kəs yaxın şərqdə baş verənlərə baxıb Azərbaycandakı əmin-amanlığa şükür etməlidir. Statın sonu.